Salam əziz izləyicilər. Bu gün biz sizin üçün göy qutaba hazırlayacağıq. Göy qutabının xəmirini hazırlamaq üçün xəmirə un, duz, soda, bir qaşıq da sirke tökdük. Su ilə xəmir yoğururuq. Up the way, we can have everything, everything, everything. So step. üstünü çay dəsmanlıqla ördürüb dincəlməyə qoyuruq. 15 dəqiqə dincəldikdən sonra gündələri ayırıb yaymağa başlayırıq. Brave, we are the bold. We can be anything, anything. And we. We are the light. We light the dark. We can do everything, everything. Kürsünü hazırlamaq üçün müxtəlif göylərdən istifadə etmək olar, sadəcə ora quru soğan da əlavə edəndə daha dadlı olur. Sonra qutablar hazırlayırıq və bişirməyə başlayırıq. Bu qutabın yağsızdı bişirməyə olur. O zaman qutabları yağsız tavada bişirib arasına şir və yax, kərə yağı çəkmək olar. Artıq kitablarımız hazırdır. Uğurlar.